Lənkəranda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Kanal 13 reporta istinadən xəbər verir ki, hadisə Lənkəran-Lerik yolunun Qurumba kəndi ərazisində baş verib. Belə ki, Bakı sakini, əslən Lənkərandan olan 1988-ci il təvəllüdlü Əliyev Aqil Fəxrəddin oğlunun idarə etdiyi Mercedes markalı 90 MP585 dövlət qeydiyyat nişanlı avtomobil sürət həddini aşaraq yoldan çıxıb. Yol kənarındakı rabitə dirəyini qırıb və qarşıdakı drenaj kollektoruna düşüb. Sürücü hadisə yerindəcə dünyasını dəyişib. Meyit aidiyyət üzrə təhvil verilib. Qeyd edək ki, kənd sakinlərinin verdiyi məlumata görə 3 gün sonra mərhumun toy məclisi olacaqmış. Faktla bağlı araşdırmalar aparılır.